Təqvalı olandan sonra bir sıra Quran ayələrinə nəzər salaq ki, təqvalı olmaq yəni nə, təqvalı olmağın mərtəbəsi nədir? Gərək ayələri yan-yana qoyasan. Bu oruc ayəsi ki, qeyd etdim, sizə oruc vacib edildi. Bunun yanına bir sıra Quran ayələri qoyanda görürsən orucun dəyəri, qiyməti necə uzalır. Əsl dəyəri onda meydana çıxır. Allah buyurur ki, Bəqərə surəsi 189-cu ayə deyir: "Vəttəqullaha la'allakum tuflihun." Təqvalı olun, təqva sahibi olun. Allahdan qorxun, haramlardan, günahlardan çəkinin. La'allakum tuflihun. Bəlkə nicat tapdınız. Deməli, təqva bir dənə körpüdür, vasitədir. Təqvadan əvvəl oruç tutsun, təqvalı olsun, artıq təqvalı olandan sonra nədir? Qurtuluş gəlir. Deməli, təqvalı olmaq bir dənə hədəf deyil, vasitədir, təriqdir, yoldur ki, sən bu vasitə ilə nə olursan? Nicat tapanlardan olursan. Digər ayədə digər imtiyazdan danışır. Buyurur ki, "Vəttəqullaha va'lamu ennallaha ma'al muttaqin." Deyir, təqvalı olun və bilin ki, Allah təqvalı olanlarladır. Bəqərə surəsi 194-cü ayə. Digər ayə Bəqərə 197-də buyurur ki, "Və təzəvvədu fe inna xeyrəz-zadi təqva." Deyir ki, azuqa toplayın özünüz üçün. Həqiqətən də ən gözəl, xeyirli azuqa təqvadır. İnsan necə səfərə gedəndə azuqa yığır? Bu dünyadan da o bir dünyaya səfər edəndə deyir, azuqa toplayın və azuqanın da ən xeyirlisini sənə göstərir. Elə bir dənə şəhərə gedirsən, o şəhərin iqlimi, ab-havasını sənə qabaqsan deyirlər ki, bu şəhərdə filan azuqanı aparsan daha yaxşıdır. Allah da deyir ki, o axirət səfəri ki var ha, ora azuqa toplayın və ən xeyirli azuqa nədir? Təqvadır. Sonra buyurur ki, Ali İmran 76-da deyir, "Vəttəquni", məndən qorxun. "Vəttəquni", "Yə ulul əlbəb", ey ağıl sahibləri. Deyir ki, yəni ey ağıl sahibləri, siz biraz ağıl işlətsəniz, görərsiniz ki, ancaq məndən qorxmalısınız, ancaq mənə qarşı təqvalı olmalısınız. Başqa bir çarə yoxdur. Əl-Məidə surəsi 27-ci ayədə Allah Azza və Cəllə buyurur, bu Habilin dilindən buyurulur. O zaman ki, Adəmin əleyhissalam bir oğlu Qabil Habili öldürdü. Qabillə Habil bir qurbanlıq gətirmişlər. Allah Habildən qəbul etdi, Qabildən etmədi. Və Habil Qabilə buyurur ki, qalə dedi, "İnnəmə yətəqəbbəlullahu minəl muttəqin." Deyir, Allah ancaq muttəqilərdən, ancaq Allah muttəqilərdən qəbul edir. Və bu da bir imtiyaz. Yəni sən oruç tutdun, təqvalı olsun, Allah ancaq səndən bu halda qəbul edir. Təqvalılardan, muttəqilərdən qəbul edir. Yəni ixlaslılardan qəbul edir. Nəticə budur ki, İnsan oruç tutanda təqvalı olmaq ehtimalı var, ümidi var ki, təqvalı olsun. Artıq təqvalı olandan sonra qapılar açılır. Nicat tapırsan, Allah səninlə olur, məiyyə meydana çıxır, Allah səninlə olur. Ən xeyirli azuqəyə sahib olursan, Allahın məhbubu olursan, Allah səni sevir, necə ki, ayələrdə gördük və Allah ancaq bu halda qəbul edir. Pəs ayələri yan-yana qoyanda orucun qədir qiyməti daha çox meydana çıxır.